Qubada 9-cu Şairlər Günü çərçivəsində Məhdar İncəsənət xadimi Ələkbər Salahzadənin yaradıcılıq gecəsi keçirilib. Quba rayon icra hakimiyyətinin və Azərbaycan Yazıçılar Birliyinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə qardaş Türkiyədən, Şimali Kipr Respublikası və Qazaxıstandan da məşhur yazarlar, qələm sahibləri iştirak edib. 9 ildir Azərbaycanda Azərbaycan Şairlər Günü qeyd olunur. Biz 9 il bundan qabaq bu günü məhz Mikayıl Müşfiqin doğum günündə, 5 iyun günündə təsis eləmişdik. Ondan sonra Şairlər Günü daha da böyüdü. Hər il müxtəlif şairlərin xatirəsinə həsr olunmağa başladı və get-gedə ildən ilə fikirlər, yeni fikirlər yarandı. Artıq 3-cü ildir ki, biz bunu türkdilli ölkələrdən müxtəlif şairlərin xatirəsinə də həsr edirik. Bu ildə bizim bəxtimiz elə gətirdi ki, Qubada, bu gözəl diyarda biz xaricdən gələn qonaqlarımızla 9-cu Şairlər Gününü keçirmək nəsibimiz oldu. Və bugün bizim görkəmli şairimiz Ələkbər Salahzadənin xatirəsinə həsr olunmuş bir şeir gecəsidir, bir poeziya bayramıdır. Tədbirdə çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev vurğulayıb ki, qədim Quba tarixi şəxsiyyətlər tanınmış elm və incəsənət xadimləri yetişdirib. 9-cu Şairlər Günü çərçivəsində bu dəfəki tədbirin əslən Quba rayonunun Cimi kəndindən olan Ələkbər Salahzadə yaradıcılığına həsr edilməsi dövlətimiz tərəfindən yaradıcı insanlara verilən qiymətin əyani sübutudur. Biz keçirdiyimiz tədbirlərdən tanınmış şairimiz Ramiz Qutarçayevin 60 illik yubileyi Məmməd Araz Poeziya Günü münasibəti ilə keçirilən tədbirlər də rayonumuzun ictimaiyyəti tərəfindən böyük maraqla qarşılanmışdır. Belə tədbirlər insanın dünya görüşünün formalaşması, onun mədəni, estetik və vətənpərvərlik tərbiyəsinin daha da gücləndirilməsi baxımından çox mühüm əhəmiyyətə malikdir. Əminik ki, bugün Şairlər Günü də hər birimizdə, xüsusilə də gənclərimizdə vətənə məhəbbət hisslərinin daha da artmasına böyük təsir göstərəcəkdir. Tədbirdə çıxış edən 9-cu Şairlər Günü layihəsinin rəhbəri Xəyal Rıza, əməkdar incəsənət xadimi Ələkbər Salahzadənin yaradıcılıq gecəsinin təşkilinə görə Quba rayon icra hakimiyyəti rəhbərliyinə və Qubalı poeziya sevərlərə təşəkkür edib. Qubalı yazarlardan Əlbala Məhərrəmzadə, sevilən şair Ramiz Qusarçaylı və digər çıxış edənlər belə tədbirlərin insanlarda, xüsusilə gənclərimizdə vətənə məhəbbət hisslərinin daha da yüksəlməsinə müsbət töhfələr verdiyini xüsusi vurğulayıblar. Dünya görüşünün formalaşması, mədəni, estetik və vətənpərvərlik tərbiyəsinin daha da gücləndirilməsi baxımından Poeziya Bayramı tədbirinin çox mühüm əhəmiyyət olduğu qeyd olunub. Qubadakı Şeir Bayramı qardaş Türkiyə, Şimali Kipr Respublikası və Qazaxıstandan olan şairlərin çıxışı və yazdıqları şeirlərdən nümunələr səsləndirmələri ilə daha da rövnəqləndirilib. Və biz bundan sonra mütəmadi olaraq bu günü keçiriləcəyik. Çox böyük təəssüratlarımız var, çox böyük ümidlərimiz var və festivala hazırlıq çərçivəsində biz Qubadan ən azından bir 10-15 iştirakçının festivala qatılacağına ümid varıq və burada bu potensial var. Və bildiyiniz kimi bu mühit ona əsas verir ki, yəni ən azından bilirik ki, bu Quba diyarı Bakıxanovun fəaliyyətində olan diyarlardan biridir və bu mühit ona ümid verir ki, burada uğurlar olacaq, poeziya uğurlar olacaq, ədəbiyyat uğurları olacaq. Tədbirdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev və Şeir Bayramı tədbirinin təşkili və poeziyaya böyük marağın nəzərə alınaraq Azərbaycan Yazıçılar Birliyinin fəxri fərmanı təqdim olunub. Şairlər günündə məktəblilər Ələkbər Salahzadənin şeirlərindən seçmələr söyləyib, ədibin sözlərinə bəstələnmiş mahnılar ifa olunub.